Baxın, mən damla konsantrayla şkafın için təmizləyirəm iş yerimdə. Təsəvvürün gül eləyirik, gül. Bax, qapının ağzı toz torpaq olan yerdə də mənim şkafımda. Bir de damcı püskürdürsən, gül kimi eləyir şkafın içine. Baxın. Elə də gözəliyi gəlir ki. Elə də gözəliyi gəlir. Gül eləyirik, gül. Buna bax. Buna bax, əskiyə gönlə çıxdı. Super edir, tertemiz edir şkaflar, baxın. Mütləq, mütləq damlanın şkaflarımızda, mebellərimizdə istifadə edin. Əla diyor, əla. Həm güzgünü təmizdir, həm də ki şkafın hər yerini, bax belə. Kukla kimi eləyir. Möhtəşəm deyə gəlir, par-par da parıldayır, qəşən. Mebellər yanır par-par. Ondan da sonra belə iyisinə qoxusunu da bayılırsınız, əlləri də heç bir ziyan vurmadan. Əskilərdə də çirkə baxan, qapqara.